Avropa Komissiyası Rusiya ilə viza rejiminin sadələşdirilməsi sazişinin tamamilə dayandırılması təklifini təsdiqləyib. Bu barədə Brüsseldə keçirilən mətbuat konfransında Avropa Komissiyasının Daxili İşlər üzrə komissarı Ylva Johansson məlumat verib. Rusiya vətəndaşlarının Avropa İttifaqına asan çıxışı olmamalıdır və təbii ki, Avropa İttifaqında turist olmaq fundamental hüquq deyil. Avropa Komissiyası bugün Rusiya ilə viza rejiminin sadələşdirilməsi sazişini tamamilə dayandırmaq təklifini qəbul edib, deyə o bildirib. Russian citizens should not have easy access to the EU. Johansson'un sözlərinə görə Avropa Komissiyası bir həftə ərzində bu qərarın Avropa İttifaqı Şurası tərəfindən təsdiqini gözləyir. Müharibəyə gəlincə Ukrayna ordusu Xersondan sonra Lugansk vilayətində də irəliləməyə müvəffəq olub. Bu barədə vilayət administrasiyasının rəhbəri Sergey Qayday məlumat verib. O, Ukrayna ordusunun bəzi istiqamətlərdə hücumlarını qarşısını alaraq irəlilədiyini və mövqələrini möhkəmləndirdiyini açıqlayıb. Ukrayna ordusunun Cənub Əməliyyat Komandanlığının yaydığı məlumata görə isə Rusiya qoşunlarının mövqələrinə 18 aviya zərbə indirilib. Nikolayev vilayətində Rusiyaya məxsus hərbi helikopter vurulub. Ukrayna qüvvələri Berislavski, Xerson və Baştansk ərazisində 4 silah ambarını məhv edib. Döyüşlərdən əsas zərər görən isə yaşayış məntəqələridir. Zaporojye Atom Elektrik Stansiyasının yerləşdirdiyi Energodar şəhərində yenidən güclü partlayış baş verib. Şəhər meri Dmitri Orlov bildirib ki, partlayış nəticəsində işıq və su təchizatı kəsilib. O, əlavə məlumat verməyib. Xarkovun atışə tutulması isə çoxmənzilli yaşayış evinin dağılmasına səbəb olub. Bu barədə Xarkov vilayət hərbi administrasiyası açıqlama verib. Xəsarət alanlara dair dəqiq məlumat yoxdur. Bir qədər sonra isə inzibati binaya zərbə indirilib. Təfərrüatlar açıqlanmır. Ukrayna Silahlı Qüvvələri baş qərargahının məlumatına görə Baxmut və Konstantinovkada mülki obyektlər raket zərbəsinə məruz qalıb. Krivoy Rog şəhərində raket zərbəsinin endirilməsi nəticəsində isə neft ambarında güclü yanğın qeydə alınıb. Fərda Abbasova, Rövşən İlyasov, ASTV Xəbər.